Gördüyünüz kimi Sumqayıtın lotları. Buyurun kardeş, buyurun. Özünüzü tez çatdırın. Ha, kardeş gelip buyurun. Buyurun, buyurun. Ermekli. Danışalım. Ha. Həmkarım bura deyib, burada deyirlər. Aldığım maşın dedikləri kimi çıxmadığına. Maşını gətirib dala qaytardığımla rastçılığa əsasən. Döyülmüş dörd nəfər tərəfindən döyüldüyümə. Sumqayıt şəhər polis idarəsinin, 3-cü polis bölməsinin, 5-ci polis bölməsinin xəbərdarlığına baxmayaraq. Mən aldığım xəsarətdən Sumqayıt şəhər ekspertizanın rəyinə, baş şəhər ekspertizanın rəyinə baxmayaraq. Bunlarla bağlı heç bir ölkədə tədbir görə biləcək qurum yoxdur. Mən bilmirəm ki, bu ölkənin yəsi sahibi bunlardır, yoxsa bunlardan başqa bu ölkəyə sahiblik eləyən bir kimsə var. Bunlardan 25.250 manat pulu almaq üçün hara getməliyəm, kimə müraciət eləməliyəm. Mən bilmirəm, düz danışıram, yoxsa yalan. Məndən başqa da 2 dənə video çəkiliş var. İstənilən YouTube-dan araşdırıb axtarıla bilərsiniz. Səbullah adında bir nəfərin də 36 min manat əlbəl verdiyi pulu fırladıblar. Bugünkü gündə də gördüyün kimi əli cibində qoçular yığılıb, biri söhüşlə danışır, biri güc göstərir, biri jurnalisti hədələyir. Qardaş, mən bildim yetim kimsəsiz, deyək ki, daydayım yoxdur, bax elədiklərinə, hərəkətlərə baxın. Deyək ki, mənim daydayım yoxdur, bildik. Yaxşı, bu jurnalistə bunların elədiyi söhüş hörmətsizlik nədir? Baxın, bunların elədiyi dəlxanlıqlara, özündən razılıqlara, maşın, musiqi, səs, dava, söyüş, dövlətin mütəşəkkil mübarizə idarəsi, cinayətkarlıqla bağlı mübarizə idarəsi hara baxır, Sumqayıt şəhər polis idarəsi hara baxır. Gəlin, çəkilişlə gedək, Kaş 123-ün haqqında olan Sumqayıt şəhər 3-cü polis bölməsinə, Sumqayıt şəhər 5-ci polis bölməsinə, orada bütün onların haqqında yazılmış bütün ərizələri qaldıraq. Baxaq görək ki, həqiqətən də bunlar bu qədər dələduzluqla, maşendikliklə məşğuldurlar, yoxsa yox. Baxın, baxın. Bunun üçün neynəmək lazımdır? Ölkədən qaçmaq mı lazımdır? Vətəndaşlıqdan imtina eləmək mi lazımdır? Daxili İşlər Nazirinin qabağına gedib, yəni neynəyə bilərik ki, bu ölkədə bizim şikayətimizə baxılsın? 4 nəfər mütəşəkkil cinayətkar, maşenliklər, nəinki Sumqayıt şəhəri, Azərbaycan Respublikasında fırlatmadıqları adam, aldatmadıqları insan qalmayıb. Bunların haqqında bir tədbir görən olacaq, yoxsa yox. Baxın, 2 gündür korrupsiyanın aparıb içəri soxduğuna görə, bax, var idi, burada adam elə bilirdi ki, probkadır. Maşın əlindən də vermək olmurdu. İndi bütün maşınlar götürülüb, inşallah Allahın izni ilə bu torpaqda qanı Azərbaycan qanı olan bir vicdanlısına sahib gələcəm. Bu kökündən məsələ araşdırılacaq, axtarılacaq, tapılacaq. Bu 4 nəfər cinayətkar, maşenliklər inşallah ki, qanun qaydasında cəzalarını alacaqlar. Yəni, bunun bir o YouTube-un altından baxıb şərh ağzın göyçək qoyub yazanlar gəlsin, baxsın, görsün bu dəlxananın adını nə qoymaq olar. Cinayət məcəlləsini mülkü məsələyə çevirdilər. Sumqayıt şəhər məhkəməsində Haşim Rəşad Qoşqarlı məndən bu məsələnin haqqı yoluna, cüya onun dediyi qərarlara əsasən 1000 manat məndən pul istədi. Məndən niyə pul verməliyəm, bu qədər zərər çəkmişəm bildirdim. Adam mənə bildirdi ki, 25.250 manat sənə dəymiş ziyan, 3.000 manat da sənə dəymiş o maddi mənəvi nəsədə qanun dili ilə danışır. Qərar verdi, iş getdi Sumqayıt Apellasiya Məhkəməsinə, and olsun Allaha, oradan dala qayıdan kimi götürdü, bunların xeyrinə qərar verdi. Hətta Haşim Rəşad Qoşqarlı mənə deyir ki, sən Allahına şükür elə ki, bunlar ideya ərizəsində yazdırdığı 57 min manat pulu səndən almırlar. Qardaş, mənim bunlara 57 min borcum varsa, bunlar mənim atam deyil, anam deyil, bacım deyil, qardaşım deyil.
Bunlar dəlidir, durduğu yerdə mənə 57 min pulunu keçməlidir. Mən 25 min 250 manat pulu bunlara keçmədiyim halda, bunlar 57 min pulu mənə keçməlidir. Buna görə mən ölkə rəhbərliyindən, Bantıcızımdan, DTK'dan, Bakı şəhər prokurorluğundan çox-çox xahiş edirəm. Bəlkə mən şəratıram, bəlkə mən yalan danışıram. Buna görə də burada bir dənə onların təyin elədiyi ekspertiza qurumun təyin eləsinlər, bu işi götürüb araşdırsınlar, hüquqi buna qanun çərçivəsində qiymət versinlər. Çox xahiş edirəm.